Bizim hesablama mərkəzinin sistemini düzeltmək lazımdır. Hesablama mərkəzinə mən getdim, girdim, orada bir otağa girdim. Bir xanım əyləşmişdi, yaşlı bir xanımdı, yanımda nəvəsi idi. Bu oturmuşdu, o keçmiş radiator, belə var şey, üstündə şeydir, spiralladır işləyən. Onu da takmıştı toka, o toka takılan yerde şey yoktu, bir kas yoktu, o öyle böyle iki tane sim idi, mertinle soğumuş sonra tuttu mesela. Otaktan bozbaş, ondan sonra bütün ayrı ne iyi vardı, hamısı gelirdi. Girdim ben özüm daha doğrusu, xətirinə de değmedi, utandım, özüm çıktım. Çünkü onun orada günahı yoktu, onun şərait yaradı, verin, öyle verirler şəraiti. Azərbaycan Dəmir Yolları Açıq Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov. Cavid Qurbanov Azərbaycanda və xaricdə xeyli sərvətə sahibdir. Onun haqqında zaman-zaman mətbuatda xeyli yazılar dərc edilib. Lakin cənab Qurbanov maliyyələşdirdiyi media qurumları vasitəsilə öz müdafiə sistemini qurmağa, yazılanları təksib etməyə cəhd edib. Təbii ki, belə bir deyim var, xalqın gözü tərəzidir. Cavid Qurbanovun sərvətləri haqqında sizləri tanış etməzdən öncə bildirək ki, bu oliqarx məmur bir çox vaxt müstəqil və müxalif yönümlü kimi görünən mətbuatı maliyyələşdirməklə özünü sığortalamış olur. Bu mövzuya qayıdacaq. Cavid Qurbanov 1958-ci ildə Azərbaycan Respublikasının Kəlbəcər rayonunun Ağdaban kəndində anadan olub. Cavid Qurbanovun biznesinin izi Gürcüstandan Türkiyədən keçib Avropaya qədər uzanır. O, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə rəhbər gələndən sonra burada çalışanların sayı 2 dəfə azalıb və indi təxminən 6000 nəfərə düşüb. Əvəzində təkcə 2015-2017-ci illərdə Azərbaycan Dəmir Yollarının bank kreditləri üzrə borcu 2,6 dəfə artıb və 2 milyard 549 milyon manata çatıb. Mərhum Prezident Heydər Əliyevin hakimiyyəti illərində Azərbaycanda çox az sayda məmur vəzifədən onun kimi yola salınıb. 1994-cü ilin noyabrında işdə ciddi nöqsanlara yol verdiyinə və vəzifədən sui-istifadə etdiyinə görə Cavid Qurbanov Azərəvtoyol Dövlət Şirkətinin prezidenti vəzifəsindən kənarlaşdırılıb. Fərmanda elə belə də yazılıb. Çox keçmədən o nəinki yenidən revanş etdi. Vəzifə pillələri ilə irəli çəkildi. Dövlət qurumlarında çalışmaqla bərabər qanun bunu yasaqlasa da, özəl biznesdə də çox böyük uğurlar qazandı. İndi onun nəzarət altında olan nəqliyyat, logistika, tikinti, daşınmaz əmlak, kənd təsərrüfatı, səhiyyə və digər sahələrdə fəaliyyət göstərən şirkətlər Birləşmiş Ərəb Əmirliklərindən tutmuş böyük Britaniyaya dək yayılıb. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri, Azərbaycan Milli Məclisinin sabiq deputatı Cavid Qurbanov son vaxtları Azərbaycan mətbuatının ən çox tənqid etdiyi məmurlardan biri, bəlkə də birincisidir. Şübhəsiz ki, bunun da bir çox səbəbləri vardır. Təsadüfi deyil ki, cənab Qurbanov hər zaman bu əməlləri ilə öyünür və hətta son illər özünü Kəlbəcərin şəriksiz axsaqqalı kimi görür. Üstəlik, bizə çatan informasiyalara görə Cavid müəllim məclislərdə və ayrı-ayrı tədbirlərdə bu cür kərbəcərlilərin axsaqqalı kimi təqdim olunmasından da böyük zövq alır. Həyatda indi də çox gözəlir, mənim gözlərim başlayır. Cavid Qurbanov məmur və deputat statusları hesabına son illər ölkənin ən böyük oliqarxlarından birinə çevrilə bilib. Xüsusən də bəzi əzəli rəqibləri sıradan çıxarıldıqdan sonra onun ölkədə ən aparıcı məmur oliqarxlardan birinə dönüşdüyü kimsəyə sirr deyil. Şübhəsiz ki, burada da son illər hakim ailə ilə qohumluğu da az rol oynamayıb. Təsadüfü deyil ki, cənab Qurbanovun yaxın çevrəsi və el oğulları onu prezidentin bacanağı kimi təqdim edirlər. Görünür, çoxlarının da iddia etdiyi kimi bu qohumluq məmur deputat olmaqla yanaşı onun nəhəng oliqarx biznesmənə çevrilməsi üçün önündə daha geniş yollar açıb. Bu yaxınlarda Cavid Qurbanovun qeyri-rəsmi sahib olduğu Baltic Investment LLC şirkətinin 38 milyon manat ödəyərək
Topazın səhmlərinin 51%-ni Türkcell şirkətindən alması da onun biznes şəbəkəsini genişləndirmək istəyindən xəbər verir. Hansı ki, bu alqı-satqı nəticəsində Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədrinin ölkənin mərc oyunlarına nəzarəti ələ aldığı və ölkənin şəriksiz qumar kralına çevrildiyi iddia olunur. Nəzərə alsaq ki, adətən mərc oyunlarına kiçik və orta kriminal qruplar nəzarət edir, o zaman Cavid Qurbanovun da bir məmur olaraq bu sahəyə maraq göstərməsi ilk baxışdan heç də bir mənalı qarşılanmır. Amma bəzi mənbələr deyir ki, əslində Cənab Qurbanov məmur olsa da uzun illər öncə kriminal aləmin içində olan və bu sahəyə kifayət qədər bələd olan bir şəxsdir. Belə ki, Cavid Qurbanovun nüfuzlu avtoritetlərlə hər zaman yaxın əlaqələr saxladığı, elə indi də zaman-zaman onlarla oturub durduğu iddia olunur. Hətta istisna olunmur ki, onun topaza tam olaraq sahib olmaq istəyində də bu əlaqələrin müəyyən rolu olub. Topaz Azərbaycanda geniş yayılmış qumar oyunlarından biri və birincisidir. Topazdan xeyir götürənlərdən çox zərər çəkənlər var. Çünki mən bu qədər başımı itirmişəm, heç bilmirəm kimlərə müraciət edeyim. Demək, başımıza gələn bir hadisə, bacı oğlu son 3-4 ildə topazda böyük pullar uçurmuş və bir-iki nəfər bilirmiş, bunu gizlədirmişlər bizdən. İndi mən bugün bilmişəm, məndən də gizlədirmişlər, təəssüf olsun ki, qarşısını alardım. Ən azından indi də dünən böyük borc alıbdır. Topazda ucuzluqdur və bunun üstü açılıbdır. Dünən ölüm də hədəliyib özünü maşından dağdan atacağım deyə onu yol polis xidmətinin köməyi ilə onu tapdıq. Evə gətirdik, bugün telefonunu keçirdikdir. Telefonu yuxarıda göstərmişik. Həmin o telefon vasitəsilə yəqin ki, onu tapmaq mümkündür. Özünü öldürəcəyi ilə hədəliyib evdən çıxıb. Xahiş edirəm, bunu paylaşın. Həm də bu ictimailəşdirməkdə məqsədim odur ki, bu məsələni qohum əqrəbə bütün ev oba bilir və mən istəyirəm ki, bunu bütün Azərbaycan xalqı bilsin ki, bu cür az imkanı olan və biraz imkanı olan şəxslərin bir çox yüzlərlə insanlarda bu problemi yaşayır, amma hamı gizlədir ki, ayıbdır, qohum əqrəbə bilməsin, qırağa çıxmasın, əslində bilsin. Və bu cür Azərbaycanda mən elə bilirdim qumarxanaları yoxdur. Topaz kimi qumarxananın bağlanmasına hər birimiz etiraz edək. Azərbaycanda idman yarışları adı altında əməlli başlı qumar gedir. Azərbaycanda yeganə mərc oyunları şirkəti Topazdır. Təsəvvür edirsinizmi? Burada çalışan əcnəbilər bizim pulumuzu haram yolla qazanıb öz ölkələrinə aparırlar. Riyazi hesablamalara görə, cüya yığılan pulların vergi İdman Nazirliyi də daxil olmaqla 60-65% geri ödəniş edilir. Qeyri-rəsmi məlumata görə Topazın rəsmi dövriyyəsi 200 milyon dollardan çoxdur. Məlumata görə, Topazın illik gəliri 80 milyondan çoxdur. Bu qədər gəliri olan şirkətdə çalışan türklərin aylıq maaşı 20 min manatdır və əcnəbi işçilərin aylıq gəlirini Topaz ödəyir. Təsəvvür edin ki, Topaz əcnəbi işçi üçün 3 min manata ev kirayə edir. İldə 10 dəfə şirkətin hesabına öz vətəninə gedib gəlirlər. İlin sonunda isə əcnəbi işçilərə 100 min manat bonus yazılır. Şirkətin Azərbaycanlı işçilərinə isə az qala ikinci növ şəxs kimi baxırlar. Bu yerdə deyiblər ki, qumarı oynayan yox, oynadan qazanır. Elə Cavid Qurbanov kimi. Buradaca yenidən Qurbanovun rəhbəri olduğu Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin maliyyə hesabatlarına qayıdaq. Hesabatda yazılır ki, Dövlət Dəmir Yolları şirkəti 2016-cı il iyulun 19-unda Karvan Logistik LLP və Bayburt Group Construction şirkətləri ilə 15 milyon 455 min avro məbləğində 3 tərəfli saziş imzalayıblar. Müqavilənin məqsədi Azərbaycan Dəmir Yollarına 17 may 2016-cı il tarixli Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti və Karvan Logistik LLP arasında faizsiz 10 illik kredit müqaviləsi ilə bağlı diya hüquqlarının köçürülməsi ilə bağlı münasibətlərin tənzimlənməsidir. Yaxud da qeyd edildiyi kimi, Karvan Logistik LLP adının Azərbaycan Dəmir Yolları Express LLP-yə dəyişdirilməsi barədə qərar İngiltərə və US-ın şirkətləri reyslərinə
hələ iyun ayının 1-də rəsmən bəyan edilmişdi. Bu baxımdan üç tərəfin müqavilələrinin altında Kərvan Logistik LLB şirkətinin imzasının durması təəccüblüdür. Digər tərəfdən kreditin alınması səbəbləri və onun Türkiyədə Baybrot qrupu ilə nə kimi əlaqəsi olduğu da müəmmalı qalır. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin xarici borcu nə qədərdir? Qanunçunun araşdırmasını sizlərə təqdim edək. Maliyyə hesabatlarına əsasən bu dövlət şirkətinin kredit borcu təkcə 1 il ərzində 1 milyard 873 milyon 876 min manatdan 2 milyard 548 milyon 765 min manata qalxıb. Cavid Qurbanov 2015-ci ilin fevralında Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri təyin olunandan sonra Qapalı Səhmdar Cəmiyyəti bəzi beynəlxalq və yerli təşkilatlardan kredit alıb. Bunlar BNP Paribas, LIBOR Plus 3,75% şərtlə 180 milyon ABŞ dolları, Kredit Size AG, Eurobor Plus 1,15% şərtlə 73 milyon 735 min avro, Kredit Size AG, 3% şərtlə 11 milyon 190 min avro, HSBC Bank PLC, 1% şərtlə 389 milyon 404 min avro məbləğində 2 kredit xətti, Ceska Sporitelna, 1,45% şərtlə 64 milyon 39 min avro, Ceska Slovenska Obchodnoye, 1,45% şərtlə 82 milyon avro, Societ General, 1% şərtlə 99 milyon 698 min avro. Bunlar 2016-cı ildə bağlanan müqavilələrdir. Kapital Bank Açıq Səhmdar Cəmiyyətindən 4,6% şərtlə 136 milyon 579 min ABŞ dolları. Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətindən 4% şərtlə 49 milyon 500 min ABŞ dolları. Dəmirbank Açıq Səhmdar Cəmiyyətindən isə 14% şərtlə 7 milyon 500 min ABŞ dolları. Həmçinin xarici şirkət olan Transoil MMC-nin Azərbaycan Beynəlxalq Bankından 2014-cü ilin fevral ayında götürdüyü 15 milyon manat məbləğində kredit üzrə təminatçı qismində iştirak etdiyinə görə, bu borc üzrə 9 milyon 495 min manat məbləğində ödəmə öhdəliyi açıqlanmayan səbəblərdən Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin üzərinə qoyulub. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Cavid Qurbanovun biznesinin özəyini təşkil edən qruplardan biri də Azərqon Açıq Səhmdar Cəmiyyətidir. O, 27 avqust 2002-ci ildə dövlət qeydiyyatına alınan Global Trans Məhdud Məsuliyyətli Cəmiyyətinin yenidən təşkil olunması və adının dəyişdirilməsi nəticəsində formalaşıb. Əvvəlcə ACC ASC-nin adını daşıyan şirkət sonradan ikinci dəfə rebranding edib və hazırda Azərqon ASC adlandırılır. Bu qrupa Susanaqlı MMC, Lord Hospital MMC, Retro Park Mənzil Tikinti Korporativi və American Hospital Tbilisi daxildir. Bundan başqa, Azərqon ASC 2013-cü ilin avqust ayından etibarən Türkiyədəki Aqa Enerji Nakliyyat Madəncilik İnşaat Sanayi və Ticarət şirkətinin səhəmlərinin 55%-nin sahibidir, yəni 704 min türk lirəsi. Digər ortaqlar isə iş adamları Saim dayı və Rahmi dayıdır. Lakin öncəki illərdə şirkətdəki 1 milyon 128 min türk lirəsi dəyərində paylar Şəntürk ailəsinin 6 üzvü arasında bölünmüşdü. Elə Aqa Enerji ilə Şəntürk ailəsinə məxsus Bayburt İnşaat şirkətinin ünvanı da eynidir. Bu şirkət Türkiyədə dəmir yolu, avtomobil yolları və havalimanının tikintisi layihələrinin icrası üzrə tenderlərin qalibidir. Türkiyə mediasının yazdığına görə Aqa Enerji şirkəti 2013-cü ildə bu ölkədə keçirilən satın alma müsabiqələrindən birində Bakıda iştirak etməsi və işi tamamlaması barədə saxta sənəd təqdim edib. Cavid Qurbanovun Türkiyədə də şirkətləri var. Azər İnşaat, Yapı İnşaat, Sənaye və Ticarət şirkəti 2010-cu ilin oktyabrında
Azər İnşaat Servis Türkiye adı ilə yaradılıb və Baltec qrupu ilə eyni ünvanda Beşiktaş Etilər Məhəlləsi Etilər Küçəsi ev 13-də yerləşir. Şirkətin 500 min lirə məbləğində kapitalının 96%-ni Azərbaycanda avtomobil və dəmir yollarının tikintisi ilə məşğul olan Azər İnşaat Servis MMC-yə yatırılıb. Yerdə qalan 20 min TL-lik payı, yerdə qalan 20 min lirəlik payı bərabər hissələrlə Anar Məmmədov, Hüseyin Salmanov, Üsal Aslanov və Bülənd Karanı qoyublar. İlk iclasda şirkətin idarə heyətinin sədri vəzifəsinə Bülənd Karanı seçilir. Keçmiş Nəqliyyat Nazirinin oğlu Anar Məmmədov, onun müavini Üsal Aslanov isə idarə heyətinin üzvü təyin olunublar. 2011-ci ilin iyununda şirkətin kapitalı əsas səhmdar Azər İnşaat Servis MMC-nin hesabına 1,6 milyon liraya qaldırılır. Anar Məmmədov idarə heyətində Hüseyin Salmanov əvəz edib. Qeyd edək ki, orta təhsilli Hüseyin Salmanov Ziya Məmmədovla dost olub və 2014-cü ilin yanvarında Nəqliyyat Nazirliyi yanında Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin rəisi vəzifəsinə təyin edilir. 2012-ci ilin fevralında Azər İnşaat, Yapı İnşaat Sənaye və Ticarət Şirkətinin kapitalı 3,4 milyon liraya çatdırılıb. Bu kapital artımı da Azər İnşaat Servis MMC-nin ödəmələri hesabına baş tutub. 2013-cü ilin aprel ayının 24-də payçılar bütün səhmlərin Global Trans MMC-yə ötürülməsi haqqında qərar veriblər. Türkiyənin ticarət reislərinə təqdim olunan məlumata görə Global Trans MMC-nin hüquqi ünvanı Bakı şəhəri Seyid Əzim Şirvani küçəsi F1 mənzil 83-dür. Azərkon ASC-nin hazırki idarə heyətinin sədri Kamil Hüseynovun qeydiyyat ünvanı ilə üst-üstə düşür. Cavid Qurbanovun bizə məlum olan daha bir neçə şirkətinin adlarını sizlərə təqdim edirik. 2018-ci ilin avqustunda 216.690 manatlıq kapitalla Azərbaycanda Baltic Group MMC təsis olunub. Bakı şəhəri Həsən Salmani küçəsi ev 17-də qeydiyyata alınan şirkətin rəhbəri İlqar Həsənağaoğlu Rəhimovdur. Rəhimov bundan öncə Betaz MMC-yə rəhbərliyə edib. Həqiqi ünvanı Bakı şəhəri Seyid Əzim Şirvani küçəsi ev 1 mənzil 115-də olan bu şirkət də Cavid Qurbanovun təsis dairəsindədir. Qeyd edək ki, bu ünvanda Sigma Tech MMC, Spartak 1980, Alazan İnşaat, ISCL MMC, eləcə də Süsən Agro MMC, Retropark MTK, Azərkon Açıq Səhmdar Cəmiyyəti, Yüksəl Proje Kəspiyan Qapalı Səhmdar Cəmiyyəti, Azrotrans MSP International AZ MMC, Railway Service Geo Offshore şirkətlərinin filialı qeydiyyata alınıb.